Herkese salam, bu videoda Zəfər kurslarının 8 oktyabr 2023-cü il tarixində, yəni bugün keçirdiyi 11-ci sinif buraxılış sınavına düşmüş ingilisli suallarının izahını verəcəm. Listening suallarıyla başlayırıq, əvvəlcə listeningin mətnini oxuyum, daha sonra suallara baxaq. Aperam is a Belgian French company. Aperam bir Belçika Fransız şirkətidir. It produces steel. O polad istehsal edir. The company has big problems now. Şirkətin hal-hazırda böyük problemləri vardır. Many companies have problems. Bir çox şirkətlərində problemləri vardır. Aperam needs a lot of power. Aperam şirkətinin çoxlu gücə, enerjiyə ehtiyacı vardır. It needs electricity and gas. Ona elektrik və qaz lazımdır. They are very expensive now. Onlar isə hal-hazırda çox bahadırlar. Aperam buys power. Aperam şirkəti enerji alır. It spends the same money for one month as it spent in all last year. Hal-hazırda, yəni bir ayda Aperam şirkəti nə qədər pul xərcləyibsə, həmin pulu şirkət keçənin bütün il ərzində xərcləmişdi. Yəni keçənli pulu indi bir aya xərcləyib, yəni məsrəfi çox çıxır, belə deyək. The company must switch off some machines. Şirkət indi bəzi maşınları dəyişməlidir. More than 1,000 people can lose work. Mindən çox insan öz işini itirə bilər. Some experts worry about the situation in Europe. Bir çox ekspertlər hal-hazırda Avropadakı vəziyyətlə bağlı narahatdırlar. Expensive energy is very bad for companies which produce things. Müəyyən şeylər istehsal edən şirkətlər üçün bahalı enerji çox pisdir, onların ziyanındadır. Companies may possibly close. Şirkətlər ola bilsin ki, bağlana bilərlər. Asian companies can make cheaper steel. Asiya şirkətləri isə nisbətən ucuz polad istehsal edə bilirlər. Sadly, they produce more emissions than European companies. Emission, yəni havaya çıxan o zəhərli maddələr ki var, onlar emissiya adlanır. Yəni demək istəyir ki, təəssüflər olsun ki, Avropa şirkətləri ilə müqayisədə Asiya şirkətləri bir şey istehsal edərkən o təbiətə daha çox ziyan vurur, daha çox emissiya çıxır. Deməli, mətnimiz bu qədər, indi isə keçək suallara. Mətn əsasən nə haqqındadır? Companies having no problems. Heç bir problemi olmayan şirkətlər deyil, çünki orada qeyd olunub ki, şirkətlərin problemləri var. Asian companies, Asiya şirkətləri də deyil, çünki burada cəmi bir cümlədə Asiya şirkətindən bəhs edib. Ona görə B-də yanlışdır. İşin itirilməsi deyil, işin itirilməsi də yalnız bir cümlədə yazılmışdır. European countries, Avropa ölkələrdə deyil, orada ölkələrdən danışmır, orada şirkətdən danışır. Doğru cavabımız oldu G variantı. A Belgian French steel making company, yəni Belçika Fransız polad istehsal edən şirkət haqqındadır. Hansı kəmin şirkətin adı da Aperam şirkətidir. Daha sonra, ikinci sualda, false, yəni yanlış fikirləri soruşur. The company produces steel. Deyir ki, şirkət deməli, polad istehsal edir. Bu tamamilə doğrudur. The company hardly has any problems. Hardly inkar cümlələrində işlənir. Burada N-dən də hiss edə bilərsiniz bunu. Deyir ki, şirkətin çətin ki, hansısa problemləri olsun, bu yanlış fikirdir. Çünki şirkətin problemləri var. Daha sonra, the company buys power. Şirkət enerji alır, bəli, bu da doğrudur. Bu da qeyd olunub mətində. Aperam buys power. Daha sonra, the company doesn't need electricity and gas. Şirkətin qaza və elektrikə ehtiyacı yoxdur, bu tamamilə yanlış fikirdir. Burada qeyd olunub ki, it needs electricity and gas. Demək ki, doğru cavabımız oldu 1 və 3. 1-3 Y variantı. Növbəti sualda. The situation in Europe. Doğru cavabımız olar B bəndi. Bu cümlə mətində olduğu kimi var idi. Baxın bu cümlədir. Some experts worry about the situation in Europe. Bəzi ekspertlər Avropadakı vəziyyətlə bağlı narahatdırlar. Yəni, burada da cümlə sadəcə tərsinə çevrilib. Deyir ki, Avropadakı vəziyyət bəzi ekspertlər narahat edir. Deyir ki, Asiyadakı ilə eynidir, belə bir şey yoxdur orada. Can make cheaper steel. Daha ucuz polad istehsal edə bilər. Bu da yanlışdır, çünki orada deyir ki, qiymətlər hər şey yuxarıdır, qalxıb.
very good. Çok yaxşıdır. Orada yaxşılıqdan danışılmayıb. Orada qeyd olunmuş ki, bir çox şirkətlərin problemləri var. Doesn't disturb the experts. Ekspertləri narahat etmir. Bu da yanlışdır. Çünki B bəndi doğrudur burada. Ekspertləri narahat edir. Daha sonra keçdiyi 4-cü suala. Energy sözünü xarakterize edən bir sifət yazmaq tələb olunur. Gəlin baxaq. Buradan mən energy sözünü axtarıram. Energy. Aha. Burada yalnız bir enerji söz var. Bu da qarşıdakı sifət expensive, yəni bahalı sifətidir. Doğru cavabımız oldu expensive. Növbəti sualda. Bu cümləni tamamlamaq tələb olunur. Bir də onu yadınızda saxlayın. Gəl listening suallarında öz sözlərinizi yazmasanız da olar. Düz yazsanız da olar. Amma ən yaxşısı ilə eşitdiyinizi yazmaqdır yəni. Eşitdiyinizi daha dəqiq yaza bilərsiniz. Əgər tam olaraq yadınızda qalmırsa, bəli, mənanı saxlayıb öz sözlərinizi yaza bilərsiniz. Ama yani burada öz sözlerinizden istifadə etməsəniz de listening suallarında bal tutulmur. Ama reading de mütləq öz sözlerinizi yazmalı. Asian companies can make deməli cheaper steel bu cümlədir. Yəni daha ucuz polad istehsal edə bilirlər. Doğru cavabımız olar cheaper steel. Burada how many people can lose work? Neçə insan işini itirə bilər? Burada yazılıb 1000 more than 1000 people. Burada belə yazmalısınız da əslində bunu. İndi bu meyarlardan asılıdır ki, mini necə qəbul edirlər, amma belə yazsanız daha yaxşıdır. More than 1000. Bunu sözlə də yaza bilərsiniz, rəqəmlə də yaza bilərsiniz. Yəni bu şəkildə yazsanız yaxşı olar. Və ya yaza bilərsiniz ki, at least 1000. Yəni ən azı 1000 insan. Və s. Yəni 1000 yazmağınız bəlkə də bir qədər doğru olmaz. More than sözünü yazsanız lap yaxşı olur. Daha sonra keçdik qrammatika suallarına. Baxaq, sorry I didn't understand. Baxın, if you-dan sonra gələcək isim mütləq cəmdə olmalıdır, sayıla bilən cəm ismi olmalıdır. Demək ki, A bəndi çıxdı. Man-dan sonra da isim cəmdə olmalıdır. G-də çıxdı. Daha sonra a little-dan sonra sayıla bilməyən isim gəlir. Yəni sayıla bilən cəm isim gəlməz. D bəndə çıxdı. Two more. Two-dan sonra ümumiyyətlə miqdar sayından sonra isim cəmlənməlidir. Sayıla bilən cəm isim gəlməlidir. Demək ki, B də çıxdı. Two more tests olmalıydı burada. Doğru cavabımız oldu C variantı. Sorry, I didn't understand this test. Bağışlayın, mən bu testi anlamadım. E-dən sonra slice olmamalıdır. Slices olmamalıdır. E artikulundan sonra sayıla bilən tək isim gəlməlidir. Cəm deyil. Ona görə bir yanlışdır. Bu da a slice of banana olmalıydı. A piece of lemon bu tamamilə doğrudur. New sayıla bilmeyen isim olduğu için karşısında qeyri-müəyyənlik artikulu işlənə bilməz. E, an artikulları yalnız ve yalnız sayıla bilən tək isimlerin karşısında işlənir. Two, miqdar sayından sonra gələcək isim cəmdə olmalıdır. Two boxes of chocolates olmalıydı. Demek ki 4-də yanlışdır. Digər tərəfdən şokolad bu söz həm cəmdə olan isim ola bilər bəzi hallarda. Yəni sayıla bilən isim də olur, sayıla bilməyən isim də olur. Yəni bu situasiyadan asılıdır. Daha sonra. Amma əsas yəni bu hissəsi yanlışdır bunun. A difficult exercise çətin bir idman və ya çalışma. Bu da doğrudur. 2-5. 2-5 doğru cavabımız oldu. Y variantı. Da bizdən doğrular soruşur da. Aha, doğrunu soruşur. Deməli, burada biz nəyi inkar etdik? Baxaq bir də. Bir getdi, S olmazdı. Burada E olmaz. Bəli. Tamamilə doğrudur. 2 və 5. Bu sualda isimlər cərgəsi soruşulur. Length uzunluq deməkdir. Long sözündən yaranıb. Bir doğrudur. Butter yağdı. Bu da isimdir. Never heç vaxt bu isimdir. Interesting, maraqlı bu sifətdir. Happiness-dəki happy, xoşbaxt sözündən yaranıb. Ness. Yəni burada sufiksə görə bilərsiniz ki, bunlar yəni düzəltmə isimlərdir. 1, 2, 4. 1, 2, 4 doğru cavabımız oldu. A variantı dedik ki, 3-dən 5 yanlışdır. Aha. Daha sonra keçdik 10-cu sualda. Yəli hal soruşulur. The tests very difficult. Əgər apostrof S-dən sonra sifət gəlibsə, heç bir isim yoxdursa, demək apostrof S nədir burada? İzin qısaltmasıdır. Yəni yəli hal deyil. The test is very difficult. Test çox çətindir.
Biri çıxdı. Nəsim is my favorite poet. Nəsimi apostrof es. Ümumiyyətlə, yanınızı saxlayın ki, əgər apostrof es, yəni bu sözlər yəli haldadırsa, onda ondan sonra nə təyin edici, nə də ki, məsələn, belə deyək də, artikl gələ bilməz və ya əvəzlik gələ bilməz. Ona görə, burada my gəlib, demək ki, bu yəli halda deyil. Nəsimi is my favorite poet. Nəsimi mənim sevimli şairimdir. Bu çıxdı. At Şərifs. Bu tamamilə doğrudur. Deyir ki, biz Şərif Gildə yaxşı vaxt keçirdik. Şərif Gild kimi tərcümə olunur Azərbaycanına. Bu da apostrof S-dən sonra məsələn ola bilərdi. At Şərifs house ola bilərdi. Məsələn, Şərif Gildin evində. Şərifin evində. Sadəcə olaraq house sözü sanki buraxılıb. Yəni, belə deyək də, təkrara yol vermək üçün və ya cümləni uzatmamaq üçün buraxılır. Amma yenə burada apostrof S yəli hal bildirir. Yesterday's event, bu da dünənin hadisəsi yəli haldadır. Today's news, bu yanlışdır. Burada today apostrof S news olmalıydı. S-dən sonra apostrof o vaxt qoyuruq ki, biz söz cəmdə olsun. Burada isə today bugündür. Bugünlər deyə bilməli yaxın. Bugünün xəbəri. Ona görə apostrof S news olmalıydı. Demək ki, 3-4. Doğru cavabımız oldu D variantı. Aha, bir də biz buradan 2-ni çıxdıq. Tamamilə doğrudur. 11-ci sualda. We enjoyed weather sayıla bilmək isim olduğu üçün onun qarşıda E artikli işlədə bilmək. Demək ki, A variantı da B-dir, burada E var, burada da E var. Bunlar da hamısı çıxdı. Doğru cavabımız oldu C variantı. 12-ci sualda. Yan arxadan başlayaq USA. Ümumiyyətlə, ölkə adları qarşısında artikl işlənmir, amma bəzi istisnalar var ki, yəni, məsələn, biz burada USA, the United States of America, yəni Amerikanın ştat olduğunu bildiriksə, ölkənin dövlət quruluşunu göstəririksə, və deyirəm, the United Kingdom, krallıq olduğunu bildirirəmsə, yəni dövlət quruluşu ilə ölkə adı yanaşı işləndikdə bu halda bəli, the artikl-dan istifadə etməliyik. Demək ki, mən burada artikl-sız variantları çıxıram. Bu variantlar çıxdı. Növbəti qaydamız odur ki, şəhər adları qarşısında artikl işlənmir. Şəhər, kənd, ölkə adları qarşısında adətən artikl işlənmir. Bəzi istisnalar ola bilər. Aha, demək ki, burada artikl işlətməməliyik. A bəndində burada artikl olduğu üçün A bəndində çıxdı. Doğru cavabımız oldu D variantı. The Statue of Liberty, bir də ada adları qarşısında da artikl işlənmir. Növbəti sualda. Burada arm sözü var, burada friend sözü var və biz bunların qarşısında əvəzliyi yazmalıyıq. Ümumiyyətlə, hansı əvəzlikdən sonra isim gəlir? O əvəzlikdən sonra ki, o yəli əvəzliyidir. Yəli əvəzliyinin aslı formasından sonra isim işlənə bilir. İndi gəlin ikincisiyə baxaq. Ki, bu şəxs əvəzliyidir, şəxs əvəzliyi müstəqil olur, ondan sonra isim işlənməz. Daha sonra, burada his, my, their, his. Bunlar ola bilər məsələn. Burada bir dənə A bəndi çıxdı. Arm sözünə görə deyirəm. Nigən friend sözünə görə baxaq. They ola bilməz. Çünki they şəxs əvəzliyidir. Dedik ki, yəli əvəzliyi olmalıdır. Mine də ola bilməz. Çünki mine düzdür, yəli əvəzliyidir. Amma yəli əvəzliyin, deməli, mine müstəqil formasıdır. Müstəqil forma deməkdir ki, özündən sonra heç bir söz tələb etmir. Yəni, bundan sonra isim gələ bilməz. Demək ki, C-də çıxdı. Qaldı nə? Qaldı B və Y variantları. Aha. Burada yazıb couldn't play. Bir dəqiqə. Deməli, burada da baxmalı olduğumuz nədir? Burada deyir couldn't play. Her couldn't play deyə bilməm. Çünki her onun deməkdir. Yəli əvəzliyidir. Asılı formadır. Bundan sonra mütləq isim gəlməlidir. Və hər hansı bir isimləşmiş söz gəlməlidir. Burada isə yoxdur. Yəni, isim yoxdur, birbaşa fiil gəlib. Demək ki, B bəndə çıxdı. Doğru cavabımız oldu Y variantı. He hurt his arm and he couldn't play football with his friends. O öz qolunu zədələmişdi və dostlarıyla futbol oynaya bilmədi. Növbəti sualda uncountable nouns sayıla bilmən isimlər soruşulub. River, bell, yəni name, bunlar sayıla bilir. A bəndə çıxdı. Daha sonra. Story sayıla bilir. Yəni, store, story, bunlar sayıla bilir. Daha sonra town, bu da sayıla bilən isimdir. Bu da çıxdı. Hour, bu da sayılır. Artıq bu variantlar inkar olundu. Doğru cavabımız oldu Y bəndə. Knowledge, information, advice, furniture. Sayıla bilməyən isimlərdir bunlar.
Milattan öncesinde mücərrəd anlayış bildirən isimler, bunlar sayıla bilməyən isimler gedir. Hamısı yox, amma əksəriyyəti sayıla bilməyən. Daha sonra, keçdik 15-ci soru. Mənalar sorucu, contest yarış deməkdir, jungle, cungliya deməkdir, yəni böyük nəhəng meşə, qodakı pəncə deməkdir. Baxa, a competition to do better than other people, yəni elə bir yarışdır ki, orada sən yəni, başqalarından üstün olmalısan. Bir, yəni birə getdi A. The foot of an animal that has claws or nails. Təbii ki, deyir, heyvanın ayağıdır. Bu gəldi 3-ə, pəncə. Daha sonra jungle. Jungledakı a tropical forest where plants and trees grow thickly. Yəni ağacların və bitkilərin sıx yerləşdiyi tropik meşə necə adlanır? Cungliya adlanır. İki də oldu C. A, C, B şəklində olmalıdır. A, C, B. Doğru cavabımız olar C variantı. 16-cı sualda. Yesterday's football. Tamamilə doğrudur. Bu yerli haldadır. Bir dəqiqə. Yesterday's football results were good. Bu doğrudur. She's no problem to solve. Bir dəqiqə. Burada deyirdi ki, dünənin futbol nəticələri yaxşı olub. Demək ki, bu yerli haldadır. Burada apostrof S-dən sonra no işlənir. Burada apostrof S has-ın qısaltması. She has no problem to solve. Onun həll etməli heç bir problemi yoxdur. Əgər let's gördünüzsə, burada apostrof S yerli hal deyil. Bu sadəcə olaraq as-dır. Let us, as-ın qısaltmasıdır. C bəndə çıxdı. The editor's note was on the table. Editor deyir. Əgər editor sözü təkdədirsə, onda biz bundan sonra apostrof S yazmalıyıq. Editor, apostrof S. Yox, əgər editor sözünü biz cəmdə deyiriksə, yəni redaktor yox, redaktorlar deyiriksə, bu halda sonu S ilə cəmlənən ismin biz yəli halını necə düzəldirik? Sonu apostrof artırmalı. Burada isə S yazı. Yəni burada S apostrof olmalıydı, tutaq ki. S sonra apostrof. Burada əlavə bir S-ə ehtiyac yoxdur və ya editor apostrof S olmalıydı. Demək ki, D bəndə çıxdım. C-ndə çıxmışıq. Y-də də ki, the Simons didn't attend the party. Əgər adın qarşısında D artikli varsa, demək ki, o soyad bildirir. Soyad bildirsə, cəmlənməlidir. The Simons, yəni Simonlar ailəsi demək. Cəmlənməlidirsə, S ilə bitəcək və biz bunun yerli halını S-in sonuna apostrof artırmaqla düzəldəcək. Çünki qaydalı yolla düzələn, yəni sonu S, IS ilə cəmlənən cəm isimlərinin yerli halını onların sonuna sadəcə olaraq apostrof artırmaqla düzəldirik. Doğru cavabımız oldu A variantı. Burada, Ellen and Abraham blamed for what happened. Blamed, Elena və Abraham kimi günahlandırıblar baş verənlərə görə özlərini. İki şəxsdən söhbət getdiyi üçün herself, himself deyə bilmərik, itself də deyə bilmərik, myself, mən özümdə deyə bilmərəm. Doğru cavabımız oldu C variantı. Onlar özlərini günahlandırdılar. Daha sonra. It's an interesting place. Doğru cümlələri soruşur. Bu maraqlı bir yerdir. Bir doğrudur. It's Saturday today. It's burada yerli əvəzliydi. Yerli əvəzliyindən sonra ona aid olan söz gəlməli. Necə ki, Azərbaycan dilində deyirik ki, onun nə isə deməliyik. Burada indi onun günü deyə bilmərik ki, onun günü sözünü işlədə bilmərik. Onun, məsələn, bazar günüsü və s. Və belə işlədə bilmərik, onun şənbə günü. Ona görə burada it's olmalı deyil. It apostrof s olmalıdır. It's Saturday today, so I'm not going to school. Hal-hazırda müəllim, şənbə günündə ona görə də mən məktəbə getmirəm. Demək ki, 2-yə almışdım. My dog loves chasing its tail. Mənim deyir ki, itim öz quyruğunun arxasınca düşməyi xoşlayır. Öz quyruğu. Bu doğrudur. Çünki götürürəm. Burada da it apostrof s olmalıydı. Çünki niyə görə? Yerli yazdığından sonra artikl gələ bilməz. Burada e artikli yüklənib. It apostrof s a sad movie. Bu yəni pis bir, bədbəxt sonluqlu bir kinodur. Doğru cavabımız oldu 1-3.
A variantı. Daha sonra 19. solda. Name. İsim işlenip, şəxs əvəzliyindən sonra isim işlenmiş. Şəxs əvəzliyi özü ayrıca cümlənin müqtədası olur. Ona görə mən buradan she variantını çıxıram. Biz burada yəli əvəzliyindən istifadə etməliyik. Hers yəli əvəzliyidir, amma yəli əvəzliyinin müstəqil formasıdır. Yəni, özündən sonra isim tələb etmir. Ona görə yeni də çıxdım. Daha sonra. Loves. Loves xəbərin təkdə olduğunu göstərir. Deməli, burada olacaq müqtəda da təkdə olmalıdır. Demək ki, they ola bilməz. A bəndi də çıxdı. Qaldı B və D. Him. Burada family işlənib. Family isimdir. İsmin qarşısında biz yəli əvəzliyindən istifadə edə bilərik. D doğrudur. Amma him isə şəxs əvəzliyinin obyekt halıdır. Obyekt halından sonra isim gəlmir. Ona görə B variantı yanlışdır. Doğru cavabımız oldu D bəndi. Her name is Sonia. She loves her family. Onun adı Sonia'dır. O öz ailəsini sevir. Burada glasses pair noun gedir, yəni cütlüyü bildirən isimdir. İki bərabər istədiyim ibarət olduğu üçün həmişə cəmdə işlənən isimdir. Yəni glasses, eynəklər və ya trousers, şalvar, shorts, spectacles, məsələn, jeans, tights, bu tip sözlər cəmdə olan isimlər kimi gedir. Ona görə that və this işlədə bilməliyik. Bunlar təkdə olan isimlərlə işlənir. 1-2. Doğru cavabımız oldu Y variantı. 21-ci sualda. A European country, Avropa ölkəsi doğrudur. Burada article söhbəti gedir. Niyə görə burada E article-dan istifadə etdik? Çünki oxunuşa fikir verirsiniz. Yazılışa deyil. You. Verirsiniz ki, E summit-in qarşısında işlənir. N isə site-in qarşısında işlənir. Burada isə oxunuşa baxın. European deyir. European. Demək ki, E-dən istifadə etdik. A unique method. Bu da doğrudur. 1 ilə 2 doğrudur. An university life deyə bilmirəm. Çünki bu U ilə başlayır oxunuşunda. Ona görə mən burada a university life deməliyəm. A artiklı olmalıydı, an yanlışdır. A unbaked deyə bilmirəm. A ilə başlayır. An unbaked deməliyəm. An unbaked vegetable. Demək ki, 4 də yanlışdır. 1-2. Doğru cavabımız oldu B variantı. 1-2. Aha. Növbəti sualda. Projects isimdir. Birincisi, ismin qarşısında a lot işlənə bilməz. A lot heylə aid olur. İsmin qarşısında a lot of işlədə bilərik və ya lots of işlədə bilərik, amma a lot-dan istifadə edə bilmərik. Bunu yadda sal. A lot feilin necəliyini bildirir. Məsələn, I study a lot. Mən çox oxuyuram. Yenə çox mənasını ifadə edir, amma heylə aid olur. İsmin qarşısında işlənə bilməz. Daha sonra, lot of belə bir söz yoxdur. Lots of var ya da a lot of var. Ya da a lot var. Lot of yoxdur. Belə bir söz yoxdur ümumiyyətlə. Daha sonra. Only-dən sonra few gəlir. Only-dən sonra a few gələ bilir. Only a few, only a little. Bunlar doğrudur. Only little, only few. Bunlar isə yanlışdır. Y bəndə çıxdı. Daha sonra. Several də ola bilər, few də ola bilər. Hər ikisi doğrudur. Bu hissədə problem yoxdur. Gəldiyi bu hissə days, günlər, cəmdə olan isimdir. Cəmdə olan isimdən biz this işlətməliyik. Those və ya these işlədərik. Doğru cavabımız olur C variantı. He has several projects going on these days. Onun hal-hazırda birincisinə layihəsi var, proyekti var. Daha sonra keçdiyi reading suallarına da suallar bitdi. Aha. Reading-ində mətni əvvəlcə tərcümə edim, daha sonra suallara baxaq. Every year on the 31st of October, people in Europe and America celebrate Halloween. Deyir ki, hər il oktyabrın 31-də Avropadakı insanlar, eləcə də Amerikadakı insanlar Halloween bayramını qeyd edirlər. It means holy evening. Onun mənası müqəddəs axşam deməkdir. And it's the night for witches, ghosts, bats, and other horrible things. Və bu da ki, witch küpəyran qar deməkdir. Küpəyran qarlar, ruhlar, daha sonra yarasalar və digər qorxunç şeylər üçün olan bir gecədir. In the USA, it is a very important festival. ABŞ-da bu çox vacib bir festivaldır. Historically, in the old, burada nə deyir? Aha.
Aha, yəni burada demək istəyir ki, qədim kalendara görə, qədim Kelt kalendarına görə həmin bugünkü var 31 oktyabr. Bu köhnə ilin sonuncu gecəsiydi, last one. Sonuncu gecəsiydi, amma yeni il isə noyabrın 1-i başlayırdı. Köhnə Kelt kalendarına görə. Witches, ghosts, vampires and other horrible beings are supposed to come back to earth at Halloween night. Küpəyrən qarlar, ruhlar, vampirlər və digər qorxunç şeylər, qorxunç varlıqların məhz yer kürəsinə Halloween gecəsi qayıdılması nəzərdə tutulub. Children wear special costumes, witch, wizard, vampire, werewolf. A, deyir ki, uşaqlar xüsusi kostyumlar geyinirlər. Küpəyrən qarı kostyumu, sehrbaz kostyumudur, vampir kostyumudur. Bir də ki, werewolf, insan da əslində, amma bəzən canavara dönə bilir. Yəni, belə deyirik, yarı insan, yarı canavar tipli bir varlıqdır. Əfsanəvi bir varlıqdır. Children go to houses, knock on doors and say trick or treat. Uşaqlar evlərə gedirlər, qapıları döyürlər və deyirlər ki, kələk yoxsa treat-dəki, yəni belə deyək də məzə deməkdir. Mənası odur, mənası artıq burada açıqlanır. Gəlin ardına baxaq. People usually give them some sweets as treat. Və insanlar da onlara deməli, şirniyyat verirlər. If someone doesn't give them treat, they play trick on him or her. Eğer kimse onlara şirniyyat vermese, onda uşaqlar onlarla zarafat edirlər. Yəni, mənası bununla ibarətdir ki, qapıları döyürlər və deyirlər ki, sizə şirniyyat verin, yoxsa sizinlə zarafat edəcək, sizə kələk gələcək. Məsələn, onları qorxuza bilərlər və ya aldada bilərlər və s. Yəni, bu şəkildə oyun oynayırlar. Ona görə də insanlar məcbur olub onlara şirniyyat verir. Aha. Yəni bizdə Novruz bayramı kimi bir şeydir. Necə ki papağa atırlar, bunlarda da eyni qayda ilə. Daha sonra. Before Halloween, people make a lantern from a pumpkin and light candles inside it. Halloween bayramından əvvəl insanlar balğabağdan bir dənə fənər düzəldirlər. Lantern fənər deməkdir. Və onun içərisində şam yandırırlar. Və bu da Jack-o-lantern adlanır. In the evening, children go to Halloween parties and play games. Akşam vaxtları ise uşaqlar Halloween partilerine gelirler ve oyun oynayırlar. One of the games they play is Apple Bobbing. Apple Bobbing de bir oyundu. Burada çəlləyin içerisinde suya doldururlar çəlləyin içerisinde ve oraya almalar tökürler. Həmin almaları dişleriyle çıkarmaya çalışırlar. Belə bir oyun növüdür. İndi baxaq. Mətn əsasən nə haqqındadır? Aha, an essential festival in the USA. ABŞ-dakı vacib bir festival haqqındadır. Doğru cavabımız oldu D variantı. Burada yazdım important festival. Important ve essential bunlar sinonimdirlər. Kelt kalendar deyil, ABŞ haqqında deyil veya şamları yandırmaq deyil. National holidays in the world dünyadakı milli bayramlar da deyil. Çünki burada yalnız bir dənə bayramdan, Halloween'dan danışılır. Çox vaxt sualı verəndə sırf Halloween adını məsələn yazmırlar. Onu başqa sözlə ifadə edirlər. ABŞ-dakı vacib bir bayram haqqında. Y bəndə izah etdiyim kimi digər bayramlardan danışılmadığı üçün, yalnız bir bayramdan danışıldığı üçün yeni seçə bilmərik. Bu sualda hansı doğrudur? The festival is on the 1st of November. Noyabrın birindədir deyir festival. Baxaq. Aha, burada noyabrın birində qeyd olunmayıb, 31 qeyd olunub. Parents usually go with their children to make trick or treat. Deyir ki, trick or treat. Burada yəni ki, trick or treat olmalıydı. Burada səhv. Mexaniki səhv gedib. Valideynlər də uşaqlarla gedirlər. Baxaq. Burada belə bir şey qeyd olunmayıb. Daha sonra. Jack-o-lantern is made of pumpkin. Jack-o-lantern deyir ki, balğabağdan hazırlanır. Bəli, doğrudur. Balğabağdan hazırlanır. Demək ki, doğru cavabımız oldu. C variantı. Bizdən doğrunu soruşurdu. Children don't like to take part in Halloween events. Uşaqlar Halloween hadisələrində
çıxış etməyə, iştirak etməyə xoşlamırlar. Bu da yanlışdır. Tamamilə yanlışdır, xoşlayırlar. The party begins from the morning till the evening. Şənlikdir ki, səhərdən axşama qədər gedir. Aha. In the evening yazılıb burada. Axşam vaxtı olur şənlikdə. Səhər vaxtı olduğu yazılmayıb. Ona görə doğru cavabımız oldu C variantı. Underlined word, yəni altından xətt çəkilmiş söz nəyə aiddir? Bunu soruşur. Gəlin baxaq. Altından xətt çəkilmiş söz them. Bunun üçün əvvəlki cümləyə baxmalıyıq. Children go to houses. Deyir ki, uşaqlar qapılara gedirlər, qapılar döyürlər, oradan şirniyyat istəyirlər. People usually give them some sweet. İnsanlar da onlara adətən şirniyyat verir. Onlara, yəni kimə verir? Uşaqlara verir. Demək ki, uşaqlar sözünə aiddir. Doğru cavabımız oldu A variantı. 26-cı sualda. Deyir ki, hansı suala mətndə cavab yoxdur? No answer. Why do the children go from house to house? Niyə görə evdən evə gedirlər, gəzirlər? Ona görə ki, şirniyyat istəmək üçün bu var. What is the color of the costumes that children wear? Uşaqların geydiyi paltarların rəngi nə rəngdədir? Burada rəng yazıldı mı, mən xatırlamıram. Special costumes-dir. Xüsusi kostyumlar geyinirlər, amma yazılmayıb nə rəngdə geyinirlər. Çox yəqin ki, cavab B-dir. Diğer variantlara da baxaq. Halloween nə vaxt qeyd olunur? Bu var. Daha sonra. Dəqiqə. Deməli, burada deyir, apple bobbing nədir? Aha. Burada tam yazılmayıb apple bobbing nədir, amma bu cümlədə heç olmasa bir cümlə kimi yazılıb da. One of the games they play is apple bobbing. Onların oynadığı oyunlardan biridir. Demək ki, oyun olduğu qeyd olunub, mən bunu düz görürəm. What do the children prepare for the holiday? Bayram üçün nə hazırlayırlar? Aha. Before the holiday. Bayramdan əvvəl nə hazırlayırlar? Baxaq. Aha, burada qeyd olunub ki, deməli, bu fənərləri hazırlayırlar. Demək ki, bunun da cavabı var, yəni mətnində. Doğru cavabımız oldu B-bəndə. Burada mən kostyumun rəngini görmürəm. Yəni, belə bir şey yazılmıyor. Kostyumun növləri yazılıb, amma rəngi qeyd olunmuyor. Doğru cavabımız oldu B variantı. Keçdiyi açıq sualları. What is the meaning of Halloween? Halloween-in mənası soruşulur. Burada qeyd olunub. Holy evening deməkdə. Özü də burada sualın şərtində tələb olunmur ki, öz sözlərinizdən istifadə edərək yazın. Doğru cavabımız olur Holy evening. Bu sualda awful sözünün yaxın mənasını soruşur. Horrible sözüdür. Hər ikisi dəhşətli, qorxulu deməkdir. Daha sonra, burada. Baxın, burada öz sözlərinizdən istifadə etməklə yazmalısınız. Kim tələb edir ki, həm sözləri dəyişəsiniz, həm də ki, strukturu. When children say trick or treat, they mean. Onlar trick və ya treat deyəndə nəyi nəzərdə tuturlar? Bunda mənası mətnində açıqlanıb. Mən bilmirəm orada qiymətləndirmə meyarlarında necə götürəcəklər bu cavabı, amma mənim yazdığım cavablar, yəni düzdür, bu şəkildə ifadə edə bilərsiniz. Fərqi yoxdur, hər hansı biri kimi. Öz biliniz yolla da yaza bilərsiniz. Həssə olur ki, məna düz olsun. Məna nədən ibarətdir? Baxın, bu üçüncü abzasda açıqlanıb bu. Yəni, əgər kimsə sənə şirniyyat verməsə, onda sən ona kələk gəlirsən, onunla oyun oynayırsan. Mənası bundan ibarətdir. You need to give them candy, otherwise they will play tricks on you. Sən onlara şirniyyat verməlisən, yoxsa onlar səninlə, zarafat edəcəklər, sənə kələk gələcəklər. Trick, kələk deməkdir. Oyun oynamaq, zarafat etmək, kələk gəlmək. In order to prevent them from tricking you, you must give them candy. Prevent qarşısını almaq deməkdir. In order to da məqsəd ilə. Yəni, onların sənə kələk gəlməyinin qarşısını almaq məqsədi ilə sən gərək onlara şirniyyat verəsən. Və deyə bilərsiniz ki, if you don't offer them candy, they'll play tricks. Əgər sən onlara şirniyyat təklif etməsən, onda onlar səninlə oynayacaqlar. Belə, tweet sözünün əvəzində candy yazmışam, digər sözlərdən istifadə etmişəm, strukturu da bir qədər dəyişmişəm. Yəni, belə bu şəkildə yaza bilərsiniz, bildiyiniz başqa sözlərlə də ifadə edə bilərsiniz. Burada bu mənaya uyğun gələn söz soruşulur. The soul of a dead person, yəni ölmüş bir insanın
ruhu necə adlanır? Bu da ghost adlanır. Ghost, yəni ruh deməkdir və kabus mənasını ifadə edir. Suallar da bu qədər. Eğer hər hansı bir əlavə sualınız yaranarsa, şərhlərdə bildirmək unutmayın. İzlədiyiniz üçün təşəkkür.